Hər vaxtınız xeyr, efirdə TV Aktualdır. Koronavirus pandemiyası ilə bağlı ölkəmizdə hazırki vəziyyət narahatlıq doğurmaya bilməz. Virusa yoluxma hallarının müəyyənləşdirilməsi məqsədi ilə gündəlik götürülən testlərin 20%-nin nəticəsi artıq pozitiv çıxır. Odur ki, yoluxma sayının sürətlə artması karantin qaydalarının yenidən sərtləşdirilməsini də gündəmə gətirib. Təbii ki, hər şey bizim özümüzdən, yəni karantin qaydalarına nə dərəcədə riayət etməmizdən də asılı olacaq. Deməli, bir vətəndaş olaraq hazırda hər birimizin üzərinə də çox ciddi məsuliyyət düşür. Mövzunu tibb elmləri doktoru Profesör Adil Qeybulla ilə davam etdirəcək. Adil Həkim, xoş gəlmişsiniz. Xoş gəldim. Hər vaxtınız xeyir olsun. Sağ olun. Doktor, bəlkə öncə hazırki sanitar epidemioloji durumdan başlayaq. Yoluxma sayı artıq 3000-i keçib, müvafiq olaraq dünyasının dəyişənlərinin də sayı artmaqdadır. Bəli. Yəni, bütün dünyada pandemiyanın ikinci mərhələsi kimi qeyd edilən bir proses baş verib. Yəni, bu dalga yox, mərhələdir. Çünki qeyd etdiyimiz kimi virulentlik də burada bir xeyli düşsə də, amma kontagiozluq yüksək olaraq qalır. Bu RNT daşıyıcı viruslar daim mutasiya və morfoloji dəyişikliyə uğrayır. Dəyişikliyə uğradıqca o adətən zəifləyir, yeni xassə alır və beləliklə də yavaş-yavaş sıradan çıxırlar. Bu ikinci dalga bütün dünya üzrə artım tendensiyası var, o cümlədən Azərbaycanda. Hətta məsələn, bir vaxtlar Gürcüstanda epidemioloji vəziyyət daha yaxşı hesab edilir. İndi orada vəziyyət, bilirsiniz ki, hətta bu işə rəhbərliyi edən şəxslərdən biri də xəstələnib. Yəni, bu şəkildə dramatik vəziyyətdir dünya üzrə. Məsələn, sanki səhiyyəsi ən yüksək inkişaf eləmiş bir ölkə, Amerikanın özü bunun qarşısında bir aciz qalıb. Azərbaycanda epidemioloji vəziyyət ümumiyyətlə qənaət bəxş olub müqayisədə götürəndə. Amma əlbəttə bütün ölkələr üçün bizdə də artım var, bu təbiidir. Həm də artıma səbəb olan bir neçə obyektiv faktorlar da oldu. Yəni, bu bilirik ki, biz müharibə qarşısında qaldıq, vətən müharibəsi başladı, bütün diqqətimiz ora yönəldi və bu müddət ərzində insanların bir emosional coşkusu, sonra qələbədən sonra zəfər yürüşü və s. Bunlar özü kütləvi tədbirlər, bunlar özləri müəyyən bir yoluxma potensialı yaratdı. Bəlkə də yoluxma bundan xeyli aşağı olasıydı. Hesab edirəm ki, bugün Azərbaycan elə vəziyyətdədir ki, Abşeron yarımadası və rayonlar. Demək olar ki, biz kollektiv immunitetə doğru gedirik. Yəni, bu rəsmi rəqəmlər reallığı əks elətdirmir. Çünki xeyli adam, həkim tapırlar, başqa əllərdə artıq reseplər gəzir, evdə malicə olunurlar. Biz özümüz özəl klinikada dəfələrlə hər gün neçə bu cür xəstələri tapırıq, yönləndirik təbii ki, müvafiq xəstəxanlara və təcili yardım çağırması məsləhət görürük. Yəni, bu şəkildə insanların çoxsa evdə qalıb malicə olunmaq üstünlük verir və insanlar ona görə də mümkün qədər bu tədbirlərin sərtləşdirilməsi də məntiqi görünür və buna əməl etmək zorundayıq hamımız, çünki vəziyyət daha da dərinləşməsin, pisləşməsin. Yer gəlmişən, doktor, çoxları hesab edir ki, hazır ki, anti-covid tədbirləri kifayət qədər sərt tədbirlərdir. Zatən biz bunu deyirdik elə, biz keçən həftə sizdən müzakirə elində deyirdik ki, hər şey bizim davranışlarımızdan asılı olacaq. Ümumiyyətlə, mən sizə deyim ki, müqayisəli götürəndə ən yumuşaq tədbirlər bizdədir. Məsələn, Almaniyada, Avropanın digər ölkələrində çox sərt tədbirlər görürlər. Bizdə evdə oturmaq, SMS icazələri hələ tətbiq olunmuyub. Bu tədbirlərin hansına sərt deyilir bilmirəm, amma qapalı mühitdə karantin davranışlarına ciddi əməl eləmək, yəni əllərin dezinfeksiyasıdır, maska taxılmasıdır, maskanın düzgün taxılması, ondan düzgün rəftar olunması və fiziki məsafənin gözlənilməsi kimi bu qızıl qaydaların əməl edilməsi mütləq şərtdir. O ki, qaldı açıq mühitdə. Bu nəyə görə? Çünki yoluxma potensialı həddən artıq çox olduğu üçün avtobus astanovkalarında, müxtəlif parklarda bir siqaret çəkən, nəfəsini bayıra buraxan, söhbət edən xəstə adamdan digər sağlam da yoluxa bilər. O baxımdan maska geyilməsi açıq havada da məsləhət görülür və nəinki məsləhət zəruri hesab edilir. Yəni, bu tam məntiqidir. Bugün yayılan məlumatlarda bildirilir ki, Masallıda yoluxmuş bir nəfər vətəndaş ət satarkən polis tərəfindən saxlanılıb. Yəni, bu fakt artıq onu göstərir ki,
alıcılarımız da alışveriş edərkən diqqətli olmalıdırlar. Yəni, ən azı hər hansısa ərzaq alarkən satıcının maskadan istifadə edib etməməsinə diqqət eləməlidirlər. Doğrudurmu? Bəli, bu satıcı da orada açıq abad olur da adətən. Bəzi yerlərdə ət satılan yerlər, bizdə qabaqlar açıq yerlər idi. Yəni, ona görə də bunların hamısı oturulub, düşünülüb, ona görə də açıq havada belə maska taxılması zəruri hesab edilir. Və mən sizə bir şey dedim ki, maskanın çox adam boğuluram və yaxud da ki, ziyandır orqanizmə və digər bəhanələrini ignor eləməyə çalışır. Bu tamamilə yanlışdır. Adətən, yəni, necə deyərlər, istehsalat maskaları, evdə hazırlamış kustar maskalardan söhbət getmir. İstehsalat maskalarının əsas xüsusiyyətləri ondan ibarət ki, onlar su damcılarını buraxmasın, amma havanı çox asanlıqla buraxır. Bu bir. Onlar fitil effektinə malik deyil, yəni islanmırlar. Çünki biz daim hava verdikdə oradakı su buxarları kondensa eləyir və orada çökür. Ona görə də maskalar müəyyən dövrdən sonra bir neçə saatdan və s. yarasala düşə bilir. Və müasir maskalar hətta bir neçə günlük də fəaliyyət göstərə bilər. Hətta yulan maskalar da var, müxtəlif cür maskalar var. Maskaların orqanizmə heç bir ziyandan söhbət gedə bilməz. Ona qalsa cərrahlar 8 saat, 10 saat maska ilə operasiya eləyirlər. Bəs onda necə olsun? İkinci tərəfdən də maska taxmamaq bir bəhanədir. Necə hündürdaban ayaqqabını geyinmək bir diskomfortsa, onu niyə insanlar evdə geyinmir? Məsələn, ancaq xüsusi seremoniyalarda və s. geyinir. Ona görə ki, bu hansısa bir estetik tələbat digər məsələlərdən ortaya gəlir. Bu maska taxmaq da bir mədəniyyət nümunəsi kimi məişətimizə daxil olmalıdır. Biz COVID-19 pandemiyası geçsin, lap gələn il payız vaxtı bu soyuq dəymə xəstəlikləri ortaya çıxanda elə kimin bir balaca diskomfortu var və s. maska geyib həm özünü, həm də ətrafdakıları qoruması yaxşı olmazmı? Əlbəttə yaxşı olardı. Mən düşünürəm ki, maska taxmaq bu bir vərdişə çevrilməlidir və mümkün qədər biz müxtəlif o ünsiyyət vasitələrini qucaqlaşıb görüşmək və s. kimi güya səmimi görünən kənarda, amma əslində orada mən xüsusi bir səmimiyyət görmürəm. Səmimiyyət münasibətlərdə, doğruluqda və s. də olmalıdır. Ona görə biz bəzi adətlərimizi deyək. Xüsusilə yas yerlərində. Bəli, xüsusilə yas yerlərində və s. Yox, yoxma hallarda orada başlayır. Bəli, bunlar yavaş-yavaş dəyişməliyik. Yavaş-yavaş. Yəni, kommunikasiya, ünsiyyət vasitələrini dəyişməliyik. Onları daha müasir, daha sivil, dünyada təsdiq olunmuş vasitələrini əvəzləməliyik. Yəni, millət olaraq bizim inkişafımıza nə xidmət edirsə o yolundan getməliyik. Ümumdünya Səhiyyə Təşkilatı artıq üçüncü dalga haqda xəbərdarlıq edir. Yəni, sizcə onda belə çıxır ki, pandemiya gələn ilin əvvəllərinə qədər davam edə biləcəkmi? Mən Dünya Səhiyyə Təşkilatının nəyə istinad etməyini deyə bilmirəm, amma bir məsələ var ki, bu ikinci dalğadır və ikinci dalğada məsələn Azərbaycan kimi ölkədə artıq kollektiv immunitetin yaranmasına doğru gedir proses. Yəni, əhalim 70%-i xəstələnirsə, bu artıq kollektiv immunitetin formalaşması. Elə respirator infeksiyalar bu yolundan yoxa çıxır. Ən təhlükəli respirator infeksiyalardan biri, ümumiyyətlə, ən təhlükəli dünyada pandemiya olan İspan qripi il yarım davam etdi. Koronavirusun bu SARS-2-nin analogiyası olan SARS-1 6-7 ay davam etdi. Yəni, virusun sikli bu adətən payız vaxtında ki, bunlar əsasən vüsət alır, bir il bu proqnozlaşdırılır. Bu da yanvar ayına yaxın bitir. Bu üçüncü dalga, yəni dalga haqqında söhbət açmaq məncə düzgün olmaz. İkinci səbəbdən bu dalga yox, artıq mərhələ kimi dəyərləndirilir. Yəni, bu ona görə mərhələdir ki, virus artıq xeyli dəyişilir, mutasiya uğrayıb, virulentliyi nisbətən düşüb, kontagiozluğu yüksəlib və belə bir situasiya da biz virusun yeni bir serivarından sanki söhbət açırıq, yeni bir patışlamından söhbət açırıq ki, bu hal-hazırda o situasiyanı üzbəyəcək. Belə olan vəziyyətdə ikinci mərhələ, pandemiyanın ikinci mərhələsi kimi dəyərləndirilə bilər və düşünürəm ki, biz yavaş-yavaş bu prosesin sönməsinə doğru gedəcəyik. Doktor, Ümumdünya Səhiyyə Təşkilatının məlumatında o da bildirilir ki, dünya üzrə yoluxmuş xəstələrin 70%-nə mikrob əleyhinə preparatlar təyin olunur ki, bu da doğru deyil. Yəni, bu preparatlar xüsusi hallarda təyin edilməlidir. Bu xüsusi hallar hansı hallardır belə? Dünya Səhiyyə Təşkilatının ümumiyyətlə bu məsələlərə reaksiyası zamanında olmadı.
Məsələn, 42 ölkədə yayılırdı, biz deyirdik pandemiya. Yəni bunlar kimi var, çıxışlarda və s. Amma Dünya Səhiyyə Təşkilatında deyirdilər ki, gəlin biz pandemiya bir ehtiyatla adlandırmayaq hələlik. 42 ölkədə yayılan bir prosesi biz necə pandemiya adlandırmaya bilərik? Yəni, bu onu göstərir ki, yəni bu cür yanaşma ilə zamanında da lazımı tədbirlər səfərbər oluna bilməyib. Bax, indinin özündə də bu cür yanaşmalar əlbəttə bizə problem yaradır. Zamanında bilirsiniz ki, bu antiviral dərmanların tətbiqi haqqında müxtəlif, hətta Dünya Səhiyyə Təşkilatının protokollarında da bunlar qeyd olunurdu. O protokollarda düzdə Arbidol, rusların bu dərmanı yox idi. Amma Favipavir, sonra Remdesivir adlı preparatlar vardı. İndi onlar artıq sübut olundu ki, COVID-19-a heç bir təsiri yoxdur. Ümumiyyətlə, hələlik mövcud antiviral dərmanların COVID-19-a heç bir təsiri yoxdur. Bu dərmanların yan etkiləri də az deyil. Bunları uzun müddət qəbul etmək orqanizmə təsirsiz ötüşmür təbii ki. Ona görə də bunları boş-boşuna atmağın mənası yoxdur. Uzun müddət Azərbaycanda təbliğatla bu Arbidol adlı dərman istifadə olundu. Bu tamamilə mənasız. COVID-ə heç bir əhəmiyyət olmayan bir... Hətta apteklərdən tapılmadı. Apteklərdən bir ara tapılmadı. Əlbəttə müəyyən bu təmənnalı maraqlarla bu qiymətlər də qalxdı, korporativ maraqlarla. Və bundan əhali də bilirsiniz, həmişə insanlar küyə gedirlər və sanki bir yalancı informasiyanın əsrinə çevrilib, böyük bir axın yaranır və böyük bir insan kütləsi bundan əziyyət çəkir. Elə antibiotiklər də, boş-boşuna antibiotiklər eləmək lazım deyil. Bütün COVID keçirən xəstələr, yəqin ki, onlar özlərindəki simptomları analiz eləyək. Burada burun axması, hıçqırma, asqırma, digər əlamətlər respirator xəstəliklərin yoxdur. Burada qızdırma olur, halsızda olur. Bu iki spesifik əlamət çox xarakterdir. Bəzi hallarda reseptor aktivliyin sönməsi, məsələn, iyi bilmə, dad bilmənin etməsi olur. COVID-də ən çox rast gəlinən əlamətlər bundan ibarətdir. Və respirator infeksiyalarda müəyyən qədər fərqlər var. Belə olan halda biz nəyə görə bu həmişəki antibiotika terapiyadan, digər ənənəvi sullardan istifadə etməliyik? Heç o biri respirator infeksiyalarda da antibiotika terapiya mənasızdır. Yəni, boş yerə biz mənasız dərmanları bədənimizə yeritməməliyik. Nəzərdə tutmaq lazım ki, bu dərmanların yan etkiləri də var. Bəzi bu yan etkilərdən insanlar çox ciddi əziyyət çəkə bilirlər. Və hesab edirəm ki, COVID-19-a yoluxmuş şəxslər qətiyyən cizlətməməlidirlər bunu. Bu şəxsiyyət göstəricisi deyil, hər bir kəs xəstələnə bilər. Zamanında bunu demək, aşkar olunmaq, vaxtında müalicəsini aparmaq, vaxtında sağalmaq lazımdır. Doktor, artıq bir ilə yaxındır ki, pandemiya davam edir. Amma bəzi məsələlər var ki, hələ də açıq qalmaqdadır. Məsələn, bunlardan biri də ikinci yoluxma ilə bağlıdır. Bəziləri hesab edir ki, ikinci yoluxma çox nadir hallarda baş verə bilər. Bəzi məlumatlar da bildirilir ki, ikinci yoluxma zamanı xəstəlik hiss olunmayacaq dərəcədə yüngül keçə bilər. Ümumiyyətlə, siz diqqət elədiniz, mən ümumiyyətlə həmişə demişəm ki, mən vaksinasiya perspektivinə inanmıram, amma vaksinasiya haqqında danışarkən dedilər ki, vaksinlər müəyyən qədər bunun qarşısını alacaq. Yəni, tam alacaq demirlər. Niyə görə? Çünki orada da tam effekt gözlənilmir. Yəni, immun sistem, əgər xəstəliyi keçirən şəxsdə hansısa bir hazır vəziyyətə düşürsə, yəni əks cisimlər yaranırsa, onda növbəti infeksiya, yəni ola bilsin ki, koronavirusun bugün COVID-19-un xeyli pat ştamları var, yəni sub ştamları var, serobarları var ki, bunların ola bilər ki, bir-birindən digərinə yoluxda müəyyən qədər klinik fərqlər də olsun və həmin əks cisimlər başqa serovara yoluxduqda müəyyən qədər müqavimət təmin eləsin, amma xəstəlik yüngül formada keçə bilsin. Bu nəzərdə tutulur. Ona görə də hesab edirəm ki, təkrar yoluxma riski qalır. İnsanlar bu nəzərdə tutmalıdırlar və xəstələnmiş şəxslər heç darxain olmasınlar ki, hər şey bitib. Maskadan istifadə eləmək, fiziki məsafə gözləmək, əllərin mütəmadi dezinfeksiyası kimi qaydalara əməl eləmək, pandemiyanın son zəncinə qədər hər kəs üçün yoluxub, yoluxmamasına asılı olmayaq davam etməlidir. Doktor, sonda vətəndaşlarımıza hansı tövsiyələriniz ənənəvi olaraq? Vətəndaşlara tövsiyəm oldu ki, karantin davranışlarına, yenə təkrar eləm, əllərin mütəmadi dezinfeksiyasına, çünki
çünki xaricilə bizim əsas təmasımız əllə baş verir. Dezinfeksiyasına diqqət eləsinlər, maska taxmaq və maskadan düzgün istifadə eləmək. Yəni maskanın neçə saat, neçə gün olmasını nəzərə almaq. Maska ağız və burun boşluğunu tam örtməlidir. Əks halda o maska taxmaq deyil. Və bir də fiziki məsafəni gözləmək, bu əllə görüşməyi, qucaqlaşıb öpüşməyi və s. kimi ünsiyyət vasitələrini bir müddət arxa plana çevirmək, həm özünü qorumaq, həm də ətrafdakıları qorumaq, vətəndaş məsuliyyəti nümayiş elətdirmək, ictimai şuur nümayiş elətdirmək ki, biz bu pandemiyadan az etkilərlə çıxa bilək. Mənim əhaliyə əsas tövsiyəm odur. Xəstələndiyi halda qətiyyən çəkinməmək, utanmamaq, bunu dərhal həkimə demək, vaxtına müalicə almaq da çox mühüm şərtdir. Doktor, çox sağ olun. Buyurun. Dəyərli tövsiyələrinizə görə, dəvətimizi qəbul edib gəldiyinizə görə. Buyurun. Ayrıca təşəkkür edirik. Sağ olun. Sağ olun. Bu qədər. ATV Aktual ayrılan vaxt başa çatır. Biz bugün koronavirusla bağlı ölkəmizdə hazırki sanitar-epidemioloji durum, görülən anti-covid tədbirləri və bir də təbii ki, indiki durumda üzərimizə düşən vətəndaş məsuliyyəti haqda söhbət edirdik. Bugünkü həm söhbətimiz isə tibb elmləri doktoru Profesor Adil Qeybulla idi. Siz isə sağ olun, salamat qalın. We'll be right back.